Şuşa şəhərində diaspor gənclərinin 3-cü yay düşərgəsinin rəsmi açılış mərasimindən sonra bir həftəlik layihə start götürdü. Düşərgəyə 50 ölkədən olan 115 gənc qatılıb. İlk dəfə Şuşada olan iştirakçılar arasında Pənahəli xanın nəslindən olan gənclə yanaşı, Mirzə Ələkbər Sabirin nəticəsi, Heydər Camalın nəvəsi, şəhid övladları kimi canlı tariximizin qürurlu nümayəndələri də yer alıb. İllərdir xarici diyarlarda Azərbaycanı təmsil edən gənclər bugün şanlı tariximizi azad olunmuş torpaqda təmsil edirlər. Təəssüratlarını Real TV-yə danışan iştirakçıların ifadə etməyə çətinlik çəkdiyi hissləri isə gözlərində bərq vururdu. İspanyada anadan olmuşam və orada təhsil alıram. Ondan əlavə həftə sonları kiçik bir oteldə işləyirəm, resepsiyonist kimi. Mən burada yəni Şuşaya daxil olanda, Şuşa yazısını görəndə çox sevindim. Türklərim ürpədi. Təəssüflər olsun ki, bura gəldim, dağıntıları gördüm, dağılmış abidələr gördüm. Məni biraz pis təsirlədi. Amma burada olmaq mənim üçün çox qürur vericidir burada olmaq. Yəni, çox sevindirir. Burada mən təsəvvür edeyimdən də çox gözəlli. Yəni, Şuşa həqiqətən gözəlli. Mən elə səbirsizliklə gözləyirəm proqramdakı olan fəaliyyətləri reallaşdıraq. Bura mənim mədəni şəhərimdir. Lap çoxdan bura gəlmək istəyirdim. Nəhayət belə fürsətim yarandı. Mən Rusiyada, Moskva şəhərində yaşayıram və hazırda orada təhsil alıram. Azərbaycan və Şuşaya gəlmək imkanını mənə verdikləri üçün çox minnətdaram. Düşərgədən gözləntim odur ki, Şuşanı canlı olaraq görmək və daha yaxşı tanımaq, həmçinin burada çoxlu dəyərli insanlarla əlaqələr qurmaq istəyirəm. Düşərgədə iştirak etmək çox qürur vericidir. Çünki ən birinci biz şəhidlərimizə borcluyuq. Onların sayəsində biz bu dəqiqə buradayıq. Bu dəqiqə düşərgədə iştirak edə bilirik. Onların azad etdiyi torpaqları indi biz qürurla gəzirik. Qürurla deyə bilirik ki, biz Azərbaycanlıyıq. Polşada Azərbaycan Polşacan Şurasının idarə heyətinin üzvüyəm. Orada müxtəlif tədbirlər keçirdirik. Sədrlə bərabər, Fərəc Cəfəri ilə bərabər müxtəlif tədbirlər keçirdirik. Ən birinci, yeni dostlar qazanacağım, ən birinci odur. Yəni, bu dostlar digər ölkələrdə çox lazım olacaq mənə. Həm yəni, bir-birimizə daha doğrusu, yəni, həm iş barəsində, həm səyahat barəsində deyək, həm ən əsası səmimi dostlar qazanmışam, bunun üçün çox sevinirəm. Kürdistanda yaşayan Azərbaycanlıyam, Marneuli şəhərində yaşayıram. Hal-hazırda mən azad Şuşamızdayam. Kürdistanda yardımlaşma ilə məşğuluq biz. Hər ay biz yoxsul ailələrə gedirik, elə bil ki, ailələrin ehtiyaclarını qarşılayırıq və biz bunu sosial şəbəkələrdə paylaşım edirik. Paylaşımlarımız bizim Afrikaya qədər gedib çıxmışdı artıq və Afrikadan bizlərə yazdılar, bizlərdən dəstək istədilər ki, siz artıq xeyirxah işlərlə məşğul olduğunuz üçün Afrikaya da dəstək göndərə bilərsiniz, bizim suya ehtiyacımız var. Biz də xeyirxah insanlarla birlikdə birlik olub Afrikada su quyusu atdırdıq. Və artıq bizim Afrikada 4-cü su quyumuzdur ki, açılacaq. Çox gözəl bir hissdir. Müxtəlif ölkələrdən çoxlu sayılı uşaqlar var. Hamısı çox savadlı, ali savadı dəhşət yüksək olan insanlardır. Bir-birimizlə öz bilgilərimizlə paylaşırıq və inanıram ki, bu bizim üçün, Moskva Azərbaycanlıları üçün, bizim gələcəyimiz üçün çox uğurlu olacaq. İki 8 avqust tarixini əhatə edəcək düşərgə müddətində proqrama Şuşanın işğal dövründə dağıdılmış abidələri ilə tanışlıq, müqəddəs məkanları ziyarət, şəhid ailələrinin üzvləri və qəhrəman qazilərimizlə, həmçinin müxtəlif sahələr üzrə ekspertlərlə görüşlər daxildir. Eyni zamanda əyləncəli proqramların və intellektual oyunların təşkili də nəzərdə tutulub.